Məlum olduğu kimi, özünü Qondarma Dağlıq Qarabağ Respublikasının prezidenti kimi təqdim edən Araik Arutyunyandan bir neçə gündür ki xəbər yoxdur. Onun Facebook səhifəsində növbəti məlumat paylaşılıb. Bu dəfə də Araikın həyatda olduğunu sübut edən hər hansı görüntü yerləşdirilməyib. Belə ki, onun adından yazılan postda bildirilib ki, Azərbaycanın işğal altında olan Dağlıq Qarabağ bölgəsində yaşayan ermənilərin Ermənistana köçürülməsi davam etdirilir. Bununla bağlı Ermənistanın paytaxtı Yerevanda operativ qərargah da yaradılıb.